işğalçı Rus ordusunun hərbçiləri Ukraynanın Luqansk vilayətinin Severodonetsk şəhərini tamamilə nəzarət altına alıblar. Bu barədə Severodonetsk şəhər hərbi mülki administrasiyasının rəhbəri Aleksandr Strük məlumat yayıb. Stat: Şəhər artıq tamamilə Rusiyanın nəzarəti altındadır. Komendant da təyin ediblər. Severodonetsk o qədər dağıdılıb ki, insanların bu vəziyyətin öhdəsindən gəlməsi çətin olacaq deyə o bildirib. Qeyd edək ki, Ukrayna ordusu daha güclü mövqelər tutmaq üçün geri çəkilib.